Dünyada son 100 il ərzində müxtəlif ölkələrdə çoxlu sayda dağıdıcı zəlzələlər qeydə alınıb. Yeraltı təkanlar zamanı milyonlarla insan həyatını itirib, təxminən eyni sayda insan evsiz qalıb. Son illərin ən dəhşətli zəlzələləri haqda məlumatları təqdim edirik. 6 gün önce Türkiye'de baş veren dəhşətli zəlzələ 1939-cu il 26 dekabr tarixində, yəni 84 il öncə Ərzincan vilayətində baş vermiş dəhşətli zəlzələni üstələyəcək miqyasdadır. Bu hadisə tarixdə Anadolu zəlzələsi kimi tanınır. Richter cədvəli üzrə 7,9 bal gücündə olan zəlzələ 57 saniyə davam edərək Ərzincanı darmadağın edib. Güclü zəlzələ nəticəsində 32.962 nəfər vəfat edib, 100.000 nəfər yaralanıb və 116.720 bina dağılıb. Qar ve mənfi 30 dereceyə çatan şaxta insan təlafatının sayının çoxalmasına səbəb olub. Şahidlərin sözlərinə görə 400 nəfər sakin olan bir kənddə yalnız bir qız sağ qalıb. 28 yıl 1976-cı ildə baş verən Tianşan zəlzələsi 20-ci əsrin ən çox insan etkisinə yol açan zəlzələsi hesab olunur. Zəlzələnin episentri Çinin Tianşan şəhəridir. 7,8 bal gücündə özünü göstərən təbii fəlakət zamanı 255 min nəfər ölüb. Paytaxt Pekində də hiss olunan zəlzələ zamanı 799 min insan yaralanıb. Zəlzələ sadəcə 10 saniyə davam etsə də 180 min binanın dağılmasına səbəb olub. 21 yıl 1990-cı ildə baş verən 7,4 ballıq zəlzələ İranın Rudbar, Mancil və Luşan şəhərlərində ciddi dağıntılar törədib. Xəzər dənizinin cənub-qərbindəki Gilan və Zəncan əyalətləri də ciddi zərər görüb. 40 minə yaxın insan ölüb, 60 minə yaxın insan isə xəsarət alıb, 500 min nəfər evsiz qalıb. 2004-cü ilin 26 dekabr tarixində Hind okeanında baş vermiş və gücü 9,1, 9,3 bal olan zəlzələ müasir tarixin ən məhvedici təbii fəlakətlərindən biri kimi yadda qalan tsunamiyə səbəb olub. Zəlzələdən sonra yaranmış tsunami İndoneziya, Şri Lanka, Hindistan və Tayland sahillərinə qədər çatıb. Dalğaların hündürlüyü 15 metrdən çox olub. Tsunami Yeni Zelandiyanın Oklend adalarının qərb sahillərinə yaxın və Avstraliyanın Macquarie adasının şimal sahili yaxınlığında 8,1 bal gücündə qeydə alınmış zəlzələdən 3 gün sonra baş verib. Alimlərin müşahidələrinə görə isə 8 bal və daha güclü zəlzələlər orta hesabla ildə bir dəfə baş verir. Tsunami nəticəsində 14 ölkədə 230 mindən çox insan həlak olub. 2005-ci il oktyabrın 8-də Pakistanda başlayan yer silkələnmələri 1,2 dəqiqəyə qədər davam edib. 75 mindən çox insan həlak olub. Ölənlərin 73.338 nəfəri Pakistanın, qalan 1400 nəfəri isə Hindistanın payına düşüb. Zəlzələnin episentri paytaxt İslamabaddan 95 km şimal-şərqdə yerləşib. Çinin Sichuan əyalətinin Ngawa Tibetchiang bölgəsində 12 may 2008-ci ildə baş verən 7,8 ballıq zəlzələ böyük dağıntılar yaradıb. Titrəyişlər yaxınlıqdakı ölkələrdə də hiss edilib. 70 minə yaxın insan həlak olub. Dünyanın ən ağır və faciəli zəlzələlərindən biri ilə 2010-cu ildə Cənubi Amerika ölkəsi olan Haiti üzləşib. Paytaxt Port-au-Prince-də 7,1 bal gücündə, yerin 11,7 km dərinliyində meydana gələn zəlzələdə 220 mindən çox vətəndaş həyatını itirdi. Milyonlarla insan evsiz qaldı, 300 mindən çoxu isə yaralı və ya iflic oldu, 100 minə yaxın ev isə tamamilə dağılıb. 2011-ci il martın 11-də baş verən 9 bal gücündə zəlzələ və ona bağlı tsunami Yaponiyanın Tohoku bölgəsini xarabaya çevirib. Bu, Yaponiyada yaşanan ən güclü, dünyada isə ilk 5 ən güclü zəlzələdən biridir. Tsunami ölkəyə böyük ziyan vurub, 15.828 nəfər həlak olub, 3.760 nəfər isə okean sularında itkin düşüb. Avtomobil və dəmir yollarına ciddi ziyan dəyib, bir neçə yerdə yanğın baş verib, bənd uçaraq ərazini su basıb. Hesablamalara görə dünyada hər il 500 mindən çox zəlzələ baş verir. Bunlardan çoxu ya hiss edilmir, ya da cüzi hiss edilir. 12 ballıq şkala ilə ölçülən zəlzələlərdən əsasən 7 baldan çox gücə malik olanlar daha dağıdıcı hesab olunur. Aris Tarverdiyev, Ülker Əliyeva, İsmail Əmrili, ATV Xəbər.